Hətta Huzeyfənin hədisi var. Bilirsiniz ki, Huzeyfə radiyallahu anhu bir dəfə Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, kim bizə düşməndən xəbər gətirər? O qədər soyuq olur ki, soyuq gəlir qışda. Sahabələrdən heç kim o soyuq o qədər şiddətli olur ki, heç kim istəmir ki, özü addım atsın. Yəni, birincisi, şiddətli soyuq var. İkincisi, düşmənin yanına getmək lazımdır. Düşmən də puskudadır. Düşmən yatmır ki, axşamlar. O da puskuda gözləyir ki, kimsə gələcək, gələ bilər. Kəşfiyyat gələ bilər, tuta bilər amma. Puskuda olmaq lazım. Üçüncü, can qorxusu var. Ölüm qorxusu var. Və axırda Allah Resulü sallallahu aleyhi ve sellem Huzeyfə dedi ki, sən get. Ey Huzeyfə. Huzeyfə radiyallahu anhu deyir ki, durdum Allah Resulünün əmrini yerinə yetirməyə. Deyir, olduğumuz yeri tərk etmişdim, hava istiləndi. Rəbbim istiləndirdi havanı. Sonra mən getdim, Allah azə və cəllə asanlaşdırdı, düşməndən xəbəri götürdüm və qayıdıb gəlib öz yerimizə girəndə soyuq məni tutdu, deyir təzədən. Təzədən soyuq başladı. Alimlər burada qayda gətirirlər. Deyir ki, kim elm yolunda çıxarsa Allah ona yardım edər, kömək edər. Elə bir insan yoxdur ki, elm öyrənsin, Allah ona yardım etməsin. İn tansurullah yansurkum və yusabbit aqdamakum. Əgər siz Allahın dininə yardım edərsəniz, Allah da sizə yardım edər və sizin qədəmlərinizi möhkəmləndirər.